Şura Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Mümtaz Xəlilzadə təqdim edir. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV xəbərinin əsas buraxılışında hər birinizi xoş gördük. Hər zaman olduğu kimi ölkə və dünya gündəmi ilə qarşınızdayıq və anonslardan başlayırıq. Dövlət başçısı İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Xocavənd və Füzuli rayonlarına səfər etdilər. Ermənistan Silahlı Qüvvələri Laçında mühəndis işləri görən traktoru atəşə tutdu. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında görüş başa çatdı. Vaşinqton danışıqlarını ABŞ-nin dövlət katibi necə şərh etdi? İnanıram ki, bu razılaşmanın əldə edilməsi təkcə tarixi deyil, həm də Azərbaycan və Ermənistan xalqlarının maraqlarına uyğun olacaq. Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatı Parlament Assambliyasının 61-ci plenar iclası yekunlaşdı. Absurd ittihamlara qarşı Ermənistan tərəfi necə susturuldu? Wagner döyüşçüləri Baxmutdan geri çəkilir. Rusiya hərbi rəhbərliyi nə ilə hədələndi? Ona görə də 2023-cü il mayın 10-undan biz Baxmut yaşayış məntəqəsindən çıxırıq. Hadisələrin detalları Kiyevdən birbaşa bağlantıda. Ulu Öndər Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan pul nişanları təqdim edildi. Ölkə tarixində ilk dəfə investisiya məqsədli sikkələr yüksək əyarı Azərbaycan qızılından hazırlandı. Bütün insanların ona almaq imkanları mövcud. ASTV Xəbər Orta Asiyanın qədim türk diyarında. Bizimlə eyni soydan, eyni qandan olan insanların yaşadığı yerdə Özbəkistandayıq. Turistlərin ən çox üst tutduğu məkanları qarış-qarış gəzən əməkdaşımız hansı faktora şahidlik etdi? Bu və digər xəbərlər barədə daha ətraflı təqdim edirik. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva bugün Xocavənd rayonuna səfər ediblər. Qarabağ və Şərqi Zəngəzurun hər qarışı erməni vandalizminin miqyasını özündə ifadə edir. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev, Prezident İlham Əliyevə və birinci xanım Mehriban Əliyevaya Tux kəndində həyata keçiriləcək turizm layihələri barədə məlumat verdi. Agentlik Tuğda təqdim etdiyi turizm konseptual yanaşma çərçivəsində 3 istiqamətdə tarixi memarlıq üslubunu qorumaqla mədəni turizmin inkişaf etdirilməsi, təbiət resurslarından səmərəli istifadə edib ekoturizm və yaşıl destinasiya konseptində turizm sənayesinin inkişaf etdirilməsi və agroturizm resurslarından istifadə etməklə dayanıqlı və icma əsaslı turizm inkişaf konsepsiyası üzrə layihələrin həyata keçirilməsini planlaşdırır. İlk mərhələdə Tux kəndində keçmiş məktəb binası olan yaşayış korpusunu konservasiyası nəzərdə tutulur. Bundan başqa, kəndin mərkəzi hissəsində yerləşən ümumi sahəsi 450 kvadrat metr olan mövcud tarixi tikillərin bərpa edilərək turizm informasiya mərkəzi və şərab degustasiya yeri kimi istifadə edilməsi nəzərdə tutulur. Tux kəndində tarixi tikililər, küçələr, hasar və darvazalar ənənəvi memarlıq üslubunda bərpa və konservasiya olunacaq. Kəndin Hadrut qəsəbəsinin və Füzuli şəhərinin yaxınlığında yerləşməsi, Şuşaya gedən yolun buradan keçməsi amilləri nəzərə alınaraq, gələcəkdə ətrafdakı tarix və mədəniyyət abidələrinə hiking və piyada turizm marşrutlarının yaradılması, piyada gəzintisi üçün dağ cığırlarının keçdiyi yerlərdə kemping zonaların, kiçik etnografik festivalların, günlük turist səfərlərinin təşkili və digər layihələrin həyata keçirilməsi üçün böyük potensial var. İlki mərhələdə Tux kəndinin İctimai İnzibati Mərkəzində İnzibati Bina, Klub İcma Mərkəzi, Mədəniyyət Mərkəzi, Restoran tikintisi nəzərdə tutulub.
Prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov dövlət başçısının diqqətinə çatdırdı ki, bu ərazilərə bütün yol infrastrukturunun, kommunikasiya xətlərinin, o cümlədən işıq, rabitə və yüksək sürətli internetin çəkilməsi planlaşdırılır. Yol və kommunikasiya xətlərinin ümumi uzunluğu 600 metr təşkil edir. Tux kəndində inzibati mərkəzin tikinti bərpası işlərinin tamamlanması 2024-cü ilin mart ayına planlaşdırılır. %99,10 hektar ərazini əhatə edəcək Tux kəndi 1089 nəfərin məskunlaşması üçün layihələndirilib. İlk mərhələdə 24 tarixi fərdi yaşayış evinin bərpası nəzərdə tutulur. Eyni zamanda 95 yeni fərdi yaşayış evi tikiləcək. Növbəti mərhələlərdə tikiləcək evlərin sayı 244 olacaq. Kənddə 360 şagirdlik tam orta məktəb, 50 yerlik məktəbə qədər təhsil müəssisəsi, ticarət obyektləri, tibb məntəqəsi, məscid, kilsə, idman sahəsi, tərəvəz və meyvə anbarı yerləşəcək. Kəndin bərpasında əhalinin məşğulluq məsələsinə xüsusi diqqət ayrılıb. Əkinçilik, heyvandarlıq, turizm, təhsil, ticarət kimi sahələrin bu baxımdan əsas istiqamətlər olması nəzərdə tutulur. Tux kəndində bir sıra binaların, o cümlədən inzibati bina, klub, icma mərkəzi, məktəb, bağça və 15 fərdi yaşayış evin tikinti bərpası işlərinin tamamlanması 2024-cü ilin mart ayına planlaşdırılır.
Hadrut kəsəbəsində bərpa olunacaq məktəb 1,91 hektar ərazidə yerləşir və 360 şagirdlikdir. Əsaslı təmir və yenidən qurma işlərindən sonra məktəbdə 15 sinif otağı, idman zalı, akt zalı, yeməkxana, kitabxana, hərbi dərs otağı, 3 laboratoriya, 2 texnologiya və informatika otağı olacaq. Müasir infrastruktur və maddi texniki bazaya malik məktəb şagirdlərin keyfiyyətli təhsil almasına şərait yaradacaq. Hadrut qəsəbəsində təməli qoyulan ilk yaşayış məhəlləsində 28 yaşayış binasının tikintisi nəzərdə tutulur. Layihələndirmə zamanı fərdi yaşayış evlərinin ölçüləri 2 otaqlıdan 5 otaqlıya qədər 70-120 kvadrat metr arasında dəyişə bilər. Qeyd edək ki, Hadrut qəsəbəsində özəl sektor üçün investisiya zonasında nəzərdə tutulan evlərin tikintisi PMD Qrup Məhdud Məsuliyyətli Cəmiyyət tərəfindən yerinə yetirilir. Hadrut qəsəbəsində ümumən turizmin inkişafı üçün turizm klasteri yanaşması təklif edilir. Bu yanaşma icma əsaslı turizm dəyər zəncirinin formalaşmasına kömək edəcək. Hadrutda yaradılacaq turizm klasterinin əsasını turistlərə yerləşmə və qısa müddətli kiraya xidmətləri, istirahət və əyləncə xidmətləri, turistlərə nəqliyyat, ictimai iaşə, suvenir satışı xidmətləri təşkil edilə bilər. Hadrutun tarixi hissəsində bərpa və konservasiya işləri çərçivəsində ilkin dövrdə Qafqaz Albaniyasının tarixi mədəni irsinə aid məbədin, onun yanında olan 3 tikilinin bərpası nəzərdə tutulur. Bu məbəd Hadrutun tarixi hissəsinin əsas tarixi memarlıq abidəsidir. Qafqaz Albaniyası dövrünün bu xristiyan məbədi 12-14-cü əsrlərdə tikilib, lakin daha sonra bir neçə dəfə bərpa edilib. Sonuncu dəfə bu məbəd 17-ci əsrdə 1621-ci ildə bərpa edilib. Məbədin divarlarında daha qədim dövrdə tikilmiş abidənin daşlarından istifadə edilib. Hadrutun mərkəzində yerləşən tarixi tacir malikanəsinin bərpa edilməsi və turizm məlumat mərkəzi kimi fəaliyyət göstərəcək tikili kimi bərpa edilməsi nəzərdə tutulur. Daha bir tarixi tikilinin isə turizm iaşə xidmətləri göstərilən məkan kimi bərpa edilməsi və turistlərin istifadəsinə verilməsi nəzərdə tutulur. Qarabağ və Şərqi Zəngəzurun həm də böyük turizm potensialı var və Azərbaycan dövləti bu potensialdan maksimum istifadə etməkdə iddialıdır. Bu baxımdan Tuğ və Hadrutda müasir turizm infrastrukturunun yaradılması barədə qərar da təsadüfü deyil. İnzibati mərkəz 4,20 hektar ərazini əhatə edəcək. Burada inzibati bina, bələdiyyə binası, infrastruktur qurumlarının ofisi yerləşəcək. Bu ərazilərə bütün yol infrastrukturunun, kommunikasiya xətlərinin, o cümlədən işıq, rabitə və yüksək sürətli internetin çəkilməsi planlaşdırılır.
İnzibati mərkəzin tikinti işlerinin tamamlanması 2024-cü ilin martına planlaşdırılır.
Şükürbəyli Cəbrayıl Hadrut avtomobil yolunun tikintisi sürətlə davam etdirilir. Avtomobil yolları Dövlət Agentliyinin idarə heyətinin sədri Salih Məmmədov dövlət başçısına məlumat verdi ki, yeni yolun uzunluğu 39,7 kilometr olmaqla köhnə yoldan 2,3 kilometr qısadır. Yolun inşası zamanı 6 körpü, dairəvi su ötürücü, ehtiyat keçid boruları, beton istinad divarları və avtobus dayanacaqları inşa olunub. Xocavənd rayonunun Hadrut qəsəbəsində yeni inşa edilən Hadrut Qovşaq yarımstansiyasının təməli 2021-ci il oktyabrın 9-da Prezident İlham Əliyev tərəfindən qoyulub. Azərişıq Açıq Səhmdar Cəmiyyətinin sədri Vüqar Əhmədov dövlət başçısının diqqətinə çatdırdı ki, Şükürbəyli, Hadrut və Şuşa yarımstansiyaları arasında yaradılan 35 kilovoltluq dairəvi elektrik təchizat sxeminə daxil olan 35,4 kilovoltluq yeni Hadrut Qovşaq yarımstansiyası Hadrut qəsəbəsində qurulacaq müxtəlif təyinatlı infrastrukturun elektrik enerjisinə olan tələbatını qarşılayacaq. Hadrut yarımstansiyasının əvəzində tikiləcək müasir tipli bu yeni yarımstansiya Xocavənd rayonunun bir hissəsinin Şuşa və ətraf ərazilərin elektrik təchizatının etibarlılığını və dayanıqlığını təmin edəcək. Yarımstansiyada rəqəmsal elektrik şəbəkələrin idarə olunması mərkəzinin yaradılması, elektrik enerjisinin paylanması prosesinə, fasiləsiz nəzarətin təmin edilməsinə, enerji səmərəliliyinə, elektrik enerjisinin fasiləsizliyinə və keyfiyyətin artırılmasına zəmin yaradacaq. Zərurət yaranarsa, Hadrut Qovşaq yarımstansiyası vasitəsilə Cəbrayıl, Qubadlı, Zəngilan rayonlarını da elektrik enerjisi ilə təchiz etmək mümkün olacaq. Təlim-tədris kompleksində beynəlxalq tədbirlərin keçirilməsi üçün bütün zəruri şərait nəzərə alınıb. Regional tədris mərkəzində isə yerli və xarici təlimçilərin iştirakı ilə elektroenergetika sahəsi üzrə ixtisaslı kadrların hazırlığı, bərpa olunan enerji mənbələrinin tətbiq və istismar qaydaları, peşə vərdişlərinin əldə edilməsi, real iş şəraitində təlimlər və ustalıq yarışları təşkil ediləcək. Regional tədris mərkəzi təlim-tədris zalından və təlim poligonundan ibarətdir. Beynəlxalq tədbirlər poligonu isə peşə ustalığı yarışları və müasir texnologiyaların əyani nümayişi üçün nəzərdə tutulmuş texnoloji ərazidir. Poligonda günəş və külək enerji mənbələrinin qurulması, istismarı və müasir idarə etmə sistemləri üçün BOEM təlim sahəsi planlaşdırılıb. Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva bugün Füzuli rayonuna da səfər ediblər. Dövlət başçısı və 1-ci xanım Pirəhmətli kəndinin təməl qoyma mərasimində iştirak edib. Dövlətimizin başçısı Füzuli Hadrut avtomobil yolunun açılışını edib, Tədəli kəndinin təməlini qoyub. Azərbaycan Prezidenti İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva Mənzil İnşaatı Dövlət Agentliyi tərəfindən Füzuli yaşayış kompleksində aparılan inşaat işləri ilə tanış olub, Füzuli şəhərinin daxili yol küçə şəbəkəsinin təməl qoyma mərasimində iştirak ediblər. Prezident İlham Əliyev Azərişıq Açıq Səhmdar Cəmiyyətinin Füzuli rəqəmsal
yarımstansiya ve idare etme merkezinin açılışını edib. Dövlətimizin başçısı ve birinci xanım Özbekistan Prezidenti Şavkat Mirziyoyev tarafından Özbek xalq adından hediye olarak Füzuli'de tikilən məktəb binasında tikinti işlerinin gedişiyle tanış olublar. Sonra Prezident İlham Əliyev Füzuli şəhərinin içməli su təchizatı, kanalizasiya ve yağış suları sistemleri kompleksinin təməlini koyup. Bununla bağlı hazırlanan geniş reportaja bugünkü programımızda baxa bilərsiniz. Əlverişli coğrafi məkanda yerleşen Azərbaycan bölgənin mühüm nəqliyyat logistika mərkəzinə çevrilir. Şərq, qərb, şimal, cənub beynəlxalq nəqliyyat dəhlizlərinin inkişafında mühüm rol oynayan ölkəmiz geniş miqyaslı iş aparır, bu sahədə nəhəng infrastruktur yaradır. Başlıcası isə Zəngəzur dəhlizi artıq reallığa çevrilir. Azərbaycan dəhlizin açılması üçün avtomobil yolu çəkir, dəmir yolu xətti inşa edir və bu barədə Azərbaycan Prezidenti Şuşada keçirilən beynəlxalq konfransda məlumat verdi. Böyük potensialı olan Zəngəzur dəhlizinin açılması üçün Azərbaycan bölgədə sürətli iş aparır. 2021-ci il oktyabrın 26-sında Prezident İlham Əliyevlə Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın birgə təməlini qoyduğu Zəngəzur dəhlizinin Horadiz-Cəbrayıl-Zəngilan-Ağbənd avtomobil yolu Ermənistan sərhədinə dək 123,6 kilometrdir. Yolun gələn il başa çatdırılması planlaşdırılır. Zəngəzur dəhlizin işə düşməsi üçün Azərbaycan ermənilərin işğal dövründə söküb satdığı dəmir yolu xəttini yenidən çəkir. Füzulidən Ermənistanla sərhədədək uzanan dəmir yolunun inşası gələn il başa çatacaq. Ermənistan ərazisindən keçən 40 kilometrdən biraz artıq olan dəmir yolu xətti inşa edilsə, bu beynəlxalq layihə olacaq. Ermənistan bu layihə qarşısında süni maneler yaradacaqsa, onlar bundan yalnız ucuzacaqlar. Çünkü bugün bizim Gürcistan, Türkiyə və Rusiya vasitəsilə Qara Dəniz limanlarına çıxışımız var. Digər tərəfdən İran ərazisindən də istifadə edilir. Ermənistanın isə belə fiziki bağlantıları yoxdur. Çin, Qırğızistan ve Özbekistan arasında dəmir yolu əlaqəsi yaradılır ve Zəngəzur dəhlizi həmin marşrutun davamı. Azərbaycanın da dəstəklədiyi bir kəmər, bir yol layihəsinin veya Şimal-Cənub dəhlizinin tərkib hissəsi ola bilər. Ölkəmizin Naxçıvan ərazisindən İranla dəmir yolu ilə bağlantısı var ve bu marşrut gələcəkdə Fars körfəzi istiqamətində yüklərin daşınmasına əlverişli şərait yaradar. Zəngəzur dəhlizi sadəcə Azərbaycan və Ermənistan üçün deyil, hesab edirəm ki, bu layihənin qlobal səviyyədə əhəmiyyəti var. Çünki biz daha böyük həcmdə yüklərin olmasını gözləyirik və marşrutlar nə qədər çox olsa, bir o qədər yaxşıdır. Şərq ilə qərb arasında strateji coğrafiyada yerləşən Azərbaycan nəhəng potensialı olan orta dəhlizlə bağlı mühüm addımlar atır. Bakı-Tbilisi-Qars dəmir yolunun uzadılmasına əlavə vəsait ayırır. Orta dəhlizlə Xəzər vasitəsilə Gürcistanın dəniz limanlarına, sonra isə Türkiyəyə böyük yük axını gələcəyin reallığıdır. Gürcistan ərazisində buraxma qabiliyyətinin 5 milyon tona qədər artırılmasına biz təxminən 140 milyon dollar ayırdıq. Ümid edirik, bugündən itibarən maksimum bir il ərzində biz buna nail olacağıq. Müasir nəqliyyat infrastrukturuna malik olan Azərbaycan mehriban qonşuluq, regional əməkdaşlıq, qarşılıqlı hörmət prinsipləri ilə iqtisadi əlaqələrini zənginləşdirir. Hazırda biz Xəzərin şərq sahillərində və ümumiyyətlə Mərkəzi Asiyada tərəfdaşlarımızla birlikdə vahid tariflərin müəyyən olunması üzərində bu yolun təkcə nəqliyyat təhlükəsizliyi baxımından deyil, həm də kommersiya baxımından əhəmiyyətli olması üzərində işləyirik və bu mümkündür. Mühüm nəqliyyat logistika mərkəzinə çevrilən Azərbaycan nəhəng layihələri ilə təkcə bölgənin deyil, əməkdaşlıq üçün uzaq coğrafiyanın da diqqət və marağındadır. Südabə Cangirli, ASTV Xəbər.
Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatı Parlament Assambleyasının 61-ci plenar iclası yekunlaşdı. Absurd ittihamlara qarşı Ermənistan tərəfi necə susturuldu? Təəssüf ki, Ermənistandan olan nümayəndələr öz ənənələrinə sadiq qalaraq toplantının mövzusundan, ruhundan xeyli uzaq idilər. Hava hücumundan müdafiə bölmələrinin döyüş atışlı taktiki təlimi keçirilib. Praktik atışlar zamanı şərti düşmənin hava hədəfləri aşkar olunaraq daşınan zenit raket kompleksləri vasitəsilə məhv edilib. Qarşıya qoyulan döyüş tapşırıqları şəxsi heyət tərəfindən uğurla icra edilib. Bugün saat 12 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Görüs rayonunun Dıq yaşayış məntəqəsi istiqamətindən Laçın rayonu ərazisində şərti sərhəddə yerləşən üzbəüz mövqelərimizdə mühəndis işləri görən traktor atəşə tutub. Bölmələrimiz cavab tədbirlər görüb, məlumatı Müdafiə Nazirliyi yayıb. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin Amerika Birləşmiş Ştatlarında keçirilən görüşü başa çatıb. ABŞ-nin dövlət katibi Antony Blinken görüşlə bağlı şərh verib. O bildirib ki, münaqişənin həlli üçün istənilən cəhd müsbət qiymətləndirilir. Son bir neçə gündə iki tərəf çox çətin məsələləri müzakirə edib və onlar davamlı sülh sazişi üzərində nəzərə çarpacaq irəliləyiş əldə ediblər. Ümid edirəm ki, onlar da mənim kimi razılaşmanın göz önündə daha əl çatan olduğunu görürlər. İnanıram ki, bu razılaşmanın əldə edilməsi təkcə tarixi deyil, həm də Azərbaycan və Ermənistan xalqlarının maraqlarına uyğun olacaq. Hətta bu razılıq iki ölkədən kənarda da çox müsbət təsirlər göstərəcək. Ankara'da keçirilən Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatı Parlament Assambleyasının 61-ci plenar iclası yekunlaşıb. Ermənistan nümayəndə heyətinin üzvləri dünən olduğu kimi elə bu gündə Azərbaycana qarşı əsassız ittihamlar səsləndirməkdən əl çəkməyiblər. Amma cavablarını da alıblar. Eyni zamanda tədbir iştirakçıları Azərbaycanın və Prezident İlham Əliyevin regional proseslərdəki rolunu yüksək qiymətləndiriblər. Ətraflı Türkiyə təmsilçimiz Yalçın Tahiroğlu xəbər verir. Dəyişən qlobal dinamikada parlament diplomatiyasının rolu, inkişaf, sülh, sabitlik. Qaradəniz İqtisadi Əməkdaşlığı Parlament Assambleyasının 61-ci plenar iclası məhz bu mövzuya həsr edilmişdi. Təəssüf ki, Ermənistandan olan nümayəndələr öz ənənələrinə sadiq qalaraq toplantının mövzusundan, ruhundan xeyli uzaq idilər. Ermənistanın Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Babken Tunyan, Azərbaycanın Laçında dövlət sərhəd buraxılış məntəqəsi yaratmasını Qarabağdakı ermənilərin təcridi kimi təqdim etməyə çalışdı. Bu əsassız ittihamlara Milli Məclisin üzvü Musa Quliyev tutarlı cavab verdi. Ermənistan nümayəndə heyətinin çox güman ki, Ermənistanın Xarici İşlər Nazirinə və yaxud da başqa dairələrin aldıqları tapşırıq əsasında çıxış etdilər. Çünki onlar çıxışa öncə yazılmışlar, amma imtina elədilər və ən axırda çıxış eləməyə üstünlük verdilər. Və dediklərindən də hamısı şər idi, böhtan idi. Yəni ki, Azərbaycan Ermənistan arasındakı sərhədi bağlayıb, Qarabağdakı erməni əhalinin Ermənistana getmək imkanları yoxdur. Və Qarabağın erməni əhalisi artıq orada çox hüquqsuz bir vəziyyətdədir. Onlara humanitar katastrofa, humanitar fəlakət bir vəziyyətindədir. Biz də çıxış edərək onlara cavablarını verdik. O adamlara siz heykəl qoyursunuz, büst qoyursunuz ki, onlar Türkiyənin diplomatlarını qətlə yetiriblər. Azərbaycanın, Türkiyənin dövlət adamlarını qətlə yetiriblər. Ermənistanda Azərbaycan və Türkiyə bayraqlarına hörmətsizlik edildiyi, türk diplomatlarını şəhid edən terrorçulara abidə qoyulduğu da tədbir iştirakçılarının diqqətinə çatdırıldı. Lakin ermənilər öz ampulalarında qalmağa davam etdilər. Bu dəfə Qaradəniz İqtisadi Əməkdaşlıq Təşkilatı Parlament Assambleyasının baş katibi Asəf Hacıyevə qarşı güya onun məsələlərə obyektiv yanaşmadığına dair əsassız iddialar irəli sürdülər. Baş katib Asəf Hacıyev isə bütün çıxışlarında yalnız Assambleyanın qəbul etdiyi və dövlətlərin ərazi bütövlüyünün əsas götürüldüyü sənədlərə istinad etdiyini vurguladı. Həmçinin tədbir iştirakçıları Qaradəniz regionunun dünyadakı əhəmiyyətini eləcə də Azərbaycan təşəbbüsü ilə həyata keçirilən layihələrin bölgənin inkişafındakı rolunu xüsusi qeyd etdilər. Bugün dünyada Qaradəniz bölgəsi xüsusi rol oynayır. Bir tərəfdən bu Asiya ilə Avropa arasında bir körpüdür. Bir tərəfdən də dünyanın bu nəqliyyat yolları burada kəsişir.
bu baxımdan Azərbaycan çox önəmli rol oynayır. Çünki böyük layihələrin demək olar ki, böyük bir çoxu məhz Azərbaycandan başlayır. Mən siyasətçi kimi bəyan edirəm. İlham Əliyev mənim də prezidentimdir. Mən bunu ürəkdən deyirəm. Çox şey ondan asılıdır. Onun nüfuzu regiona sülh, sabitlik və iqtisadi inkişaf gətirə bilər. Azərbaycan nümayəndə heyətinin rəhbəri Eldar Quliyev və digər tədbir iştirakçıları Qaradəniz regionunda rifah, sülh və sabitliyin təmin edilməsində parlament diplomatiyasının əhəmiyyətindən danışdılar. Plenar iclasda iqtisadiyyat, ticarət, enerji, ekologiya, mədəniyyət, təhsil və digər sahələr üzrə müzakirələr aparıldı. Yalçın Tahiroğlu, Vüsal Qaraca, Azərbaycan Televiziyasının Türkiyə Bürosu, Ankara. İşğaldan azad edilən ərazilərdə mina təhlükəsinin aradan qaldırılması məqsədiylə innovativ texnologiyalar tətbiq edilir. Bu çərçivədə süni intellektin proqram təminatı ilə təchiz edilən dronlardan istifadə olunur. Həmin texnika mina sahələrinin tədqiqat və təhliliyinə cəlb edilir. RAMS sistemi mina sahələrinin yüksək məsafədən təyin olunmasında istifadə edilir. Bu sistem çirklənmiş ərazini təhlükəsiz ərazidən ayırır, eyni zamanda beynəlxalq mina təmizləmə standartları əsasında qeyri-texniki tədqiqat həyata keçirir. Dronlar və süni intellektdən istifadə etməklə RAMS sistemi əsasında ANAMA ilə əməkdaşlıq edirik. Bu sistemlə bir çox ölkələrdə təcrübəmiz var. Lakin Azərbaycanda minalarla çirklənmiş ərazilərin sahəsi böyüdür. Buradakı çirklənmə adi sahələrlə məhdudlaşmır. Biz mina tələlərinə də rast gəlirik. Ərazilərin minalardan təmizlənməsi prosesinin sürətləndirilməsində məqsəd böyük qayıdış proqramı çərçivəsində keçmiş məcburi köçkünlərin təhlükəsiz şəkildə evlərinə qayıtmasıdır. Eyni zamanda innovativ texnologiyaların tətbiqi hərbçi və mülki şəxslərin həyatına qarşı təhlükəni aradan qaldırır. Təəssüf ki, bu yaxınlarda RPC Enerji LTD şirkətinin subkontratçısı olan RB Qrupun 3 əməkdaşı da mina partlaması nəticəsində həlak olub. Ərazilərin minalardan təmizlənməsi çox ağır işdir. Qarşılıqlı əməkdaşlıq çərçivəsində indiyədək işğaldan azad edilən ərazilərdə 51 min hektar ərazi təhlil edilib. Süni intellektlə əldə edilən məlumatlar bir daha işğaldan azad edilən ərazilərin ciddi şəkildə çirklənmə səviyyəsini sübut edir. Nuray Mustafa, Nicat Qasımov, ASTV Xəbər. Ulu Öndər Heydər Əliyevin əsasını qoyduğu Azərbaycanın uğurlu neft strategiyası ölkəmizin davamlı inkişafının qarantıdır. Bir vaxtlar çoxlarının inanmadığı, lakin Heydər Əliyevin qətiyyəti və siyasi iradəsi ilə reallaşan əsrin müqaviləsi ötən 30 ildə ölkəmizin hər tərəfli inkişafını təmin edib. Azərbaycanın ardıcıl olaraq reallaşdırdığı nəhəng layihələrə bir növ yol açıb. Kontrakt imzalandı və bu münasibətlə mən sizi bütün Azərbaycan Respublikasının vətəndaşlarını təbrik edirəm. Ulu Öndər Heydər Əliyevin Azərbaycan dövləti və xalqı adına atdığı ən mühüm addımlardan biri onun əsasını qoyduğu neft strategiyasıdır. 1994-cü il sentyabrın 20-sində ümummilli liderin uzaq görən və müdrik siyasəti ilə Bakıda əsrin müqaviləsi imzalandı. Böyük dövlətlərin və nəhəng neft şirkətlərinin müstəqilliyini yenicə qazanmış Azərbaycanla belə bir müqaviləni imzalanması dahi şəxsiyyət Heydər Əliyevə və qurduğu dövlətə göstərilən yüksək etimadın nəticəsi idi. Bu müqavilə zəngin neft-qaz ehtiyatlarına sahib olan Azərbaycanın dövlət müstəqilliyinin qorunub saxlanmasında, möhkəmləndirilməsində, beynəlxalq nüfuzunun genişlənməsində və bazar iqtisadiyyatı prinsipləri əsasında inkişaf edən milli iqtisadiyyatının formalaşmasında müstəsna əhəmiyyəti ilə tarixə keçdi. Belə bir addım atarkən biz Azərbaycan Müstəqil Respublikasının açıq bütün dünya üçün, dünya iqtisadiyyatı üçün açıq ölkə olduğunu nümayiş etdiririk. Belə bir kontraktı imzalayarkən biz Azərbaycan Respublikasının suveren hüquqlarının
bərqərar olduğunu, Azərbaycanın tam müstəqil devlet olduğunu və Azərbaycan xalqının öz sərvətlərinin yalnız və yalnız özün sahibi olduğunu bir daha dünyaya nümayiş etdi. Əsrin müqaviləsi Azərbaycanın həyatında, xüsusilə də iqtisadiyyatında və neft sənayesində yeni mərhələnin təməlini qoydu. İnkişaf etmiş dövlətlər və böyük şirkətlərlə əlaqələr quran ölkəmizin iqtisadiyyatı dünyanın azad bazar iqtisadiyyatına qoşuldu. Biz Azərbaycana xarici ölkələrin investisiyasının gəlməsi üçün böyük yol açırıq. Başqa sahələrdə olan böyük şirkətlərin də Azərbaycanda fəaliyyət göstərməsi üçün zəmin yaradırıq. Müstəqil Azərbaycan Respublikasının iqtisadiyyatında və ictimai siyasi həyatında olan sabitliyi bir daha dünyaya nümayiş etdirir. Müqavilənin uğurla reallaşması qısa zamanda xalqın güzaranında, rifah halının yüksəlməsində özünü göstərdi. Azərbaycanın, o cümlədən ölkə iqtisadiyyatının gələcək inkişafına etibarlı təminat yaratdı. İnflasiyanın qarşısı alındı. Milli valyutamız, manatın dəyəri artdı. Vətəndaşların orta aylıq əmək haqqı 3 dəfə çoxaldı. Biz ölkəmizi iqtisadi cəhətdən inkişaf edən ölkə etmək istəyirik. Biz ölkəmizin vətəndaşlarına firavət, həyat yaratmaq istəyirik. Biz müstəqil devlet kimi daimi yaşamaq istəyirik. Azərbaycanda daxili ictimai siyasi vəziyyətin normallaşması və sabitləşdirilməsi ölkəmizə olan inam və etimadı daha da artırdı. Əsrin müqaviləsindən sonra 3 il ərzində daha 18 müqavilə imzalandı. Neftin bəhrəsini görən Azərbaycan bu sahədə növbəti hədəflərini elan etdi. Bəyan edirəm ki, Azərbaycan neftinin, Xəzər neftinin dünya bazarlarına çıxarılması üçün çox mühüm əhəmiyyət kəsb edən Bakı-Ceyhan neft kəməri tikilməlidir, istifadəyə verilməlidir. Neftdən əldə olunan böyük gəlirlər gələcək nəsillərin firavan yaşaması üçün əsasdır, deyən Heydər Əliyev xalqının gələcəyi üçün etibarlı təminat yaratdı. Həsrin müqabiləsinin ardınca imzalanan sənədlər, həyata keçirilən nəhəng beynəlxalq layihələr, istifadəyə verilən neft-qaz kəmərləri bugün ölkəmizə böyük səmərə gətirməklə yanaşı, Avropanın enerji təminatında mühüm rol oynayır. Bütün burada gördüklərinizin əsasını qoyanlardan biriyəm. Onun təməlini qoyanlardan biriyəm. Onun təşəbbüskarıyam. Bu işlərin görünməsi üçün vaxtilə illərlə zəhmət çəkmişəm. İllərlə fəaliyyət göstərmişəm. İllərlə bunların reallığa çevrilməsi üçün çox çətin yollardan keçmişəm. Xalqımız üçün, millətimiz üçün Azərbaycan neftçiləri ilə birlikdə öz həmkarlarımla birlikdə Azərbaycanın böyük sənayesini yaratmaq üçün, neft sənayesini gələcəkdə inkişaf etmək üçün bunları yaratmağa çalışmışam. Və nəhayət bunlar yaranıb, mən bunları görməkdən, buraları seyr etməkdən həddindən artıq xoşbaxt özümü hiss edirəm. Südabə Cahangirli, Elnur Orucov, ATV Xəbər. Mərkəzi Bank ümummilli lider Heydər Əliyevin 100 illik yubileyinə əlaqədar yeni pul nişanları təqdim edib. Ölkə tarixində ilk dəfə Azərbaycan qızılından hazırlanan yüksək əyyarısı gələr, eyni zamanda investisiya məqsəddidir. Mayın 10-da ümummilli lider Heydər Əliyevin 100 illik yubileyi ilə əlaqədar yeni pul nişanları tədavülə buraxılacaq. Sikkələr eyni zamanda yubiley və investisiya məqsədi ilə zərb edilib. Ölkə tarixində ilk dəfə Azərbaycan qızılından hazırlanan pul nişanları Böyük Britaniyanın The Royal Mint şirkətində ən yüksək beynəlxalq standartlara uyğun istehsal olunub. Sikkələrin əsas dizayn elementləri kimi ön tərəfdə Ulu Öndərin portretinin profil görüntüsü, imzası və Heydər Əliyev yazıları, arxa tərəfdə isə Azərbaycan Respublikası sözləri, dövlət gerbinin təsviri, pul nişanının nominalı və milli naxışlar əks edilib. Bütün insanların ona almaq imkanları mövcuddur. Qeyd etdiyim kimi, müxtəlif kanallarından, o cümlədən onlayn vasitələrindən, Mərkəzi Bankın kassalarından, Komersiya Banklarının kassalarından bunu əldə edə biləcəkdir. Onun əyyarı ən yüksək əyyar
formasında hazırlanıb, 999.9 əyyarla hazırlanıb və bu pul nişanlarının gələcəkdə təhlükəsizliyinin mühafizəsinin təmin olunması üçün onu qeyd bildirim ki, beynəlxalq təcrübədə də geniş tətbiq olunan yüksək texnologiyalı mühafizə elementləri ilə təmin olunub. Sikkələrin texniki parametrlərinə gəlincə, nominal, kütlə və diametr fərqlidir. Ümummilli lider Heydər Əliyevin xatirəsinə indiyə də 2020 gümüş, 120 platin, 200 platin qızıl qarışığı və 11.300 qızıl olmaqla ümumi olaraq 13.645 ədəd sikkə zərb edilib. Azərbaycanda investisiya məqsədli ilk dəfə tədavülə buraxılan pul nişanlarının satışı və geri alışı Mərkəzi Bank tərəfindən həyata keçiriləcək. Beynəlxalq təcrübəyə uyğun olaraq bu pul nişanları uzun müddətli investisiya aləti və əhalinin yığım vasitəsi kimi istifadə olunması məqsədi ilə buraxılış limitinə məhdudiyyət qoyulmadan tələbə uyğun istehsal edilərək tədavülə çıxarılması nəzərdə tutulur. Yeni pul nişanlarının təqdimat mərasimində iştirak edən Prezidentin köməkçisi Natiq Əmirov bu addımı təqdirə layiq hal adlandırıb. Bildirib ki, son 30 ildə ölkədə güclü iqtisadiyyatın təməl şərtlərindən biri olan makroiqtisadi sabitlik təmin edilib, maliyyə bank sisteminin möhkəmləndirilməsinə nail olunub. Mərkəzi Bankın sədri Talih Kazımov isə son 20 ildə tətbiq edici artım strategiyası sayəsində milli iqtisadiyyatın real həcminin 4, ixracın isə 15,6 dəfə artdığını diqqətə çatdırıb. Tədbirdə Heydər Əliyev Vətənə, xalqa həsr edilən ömür adlı film nümayiş etdirilib. Rövşən Əliyev, Qəhrəman Məmmədov, Ruslan Həsənov, ATV Xəbər. Mayın 14-də Türkiyədə keçiriləcək prezident və parlament seçkiləri ilə bağlı ölkəmizdə yaşayan Türkiyə vətəndaşlarının səs verməsi başlayıb. Səhər saat 9-dan etibarən seçki məntəqələri açılıb. Səs vermək üçün Azərbaycanda 15 seçki qutusu təşkil edilib. Onlardan 9-u Bakıda yerləşir. Türkiyə vətəndaşlarına Naxçıvan və Gəncədə də səs vermə imkanı yaradılıb. Səs vermə mayın 7-si saat 21-ədək davam edəcək. Millet yasama ve yürütme yetkisini, iradesini oylarıyla belirlemektedir. Bu şekilde Cumhurbaşkanı seçimi ve 28. dönem Türkiye Cumhuriyeti Parlamentosu, Türkiye Büyük Millet Meclisi bu oylamalar neticesinde belirlenecektir. Azerbaycan'daki seçimlerin Nahçıvan'da, Gence'de ve Bakü'de bugün itibariyle başladığını bir kez daha belirtmek isterim. Hayırlı olmasını diliyorum. Ölkəmizdə səfərdə olan Macaristanın İqtisadi İnkişaf Naziri Martin Nadın rəhbərliyi etdiyi nümayəndə heyətə məhv əhalinin Sosial Müdafiəsi Nazirliyində olub. Azərbaycan və Macaristan hökumətləri arasında İqtisadi Əməkdaşlıq üzrə birgə komissiyanın həmsədri Nazir Sahil Babayev dövlət başçılarının siyasi iradəsi və səyləri ilə əlaqələrin ildən ilə genişləndiyini vurgulayıb. Görüşdə Azərbaycan və Macaristan arasında enerji, qarşılıqlı investisiyaların təşviqi, ikitərəfli və tranzit yük axınlarının artırılması, kənd təsərrüfatı, əmək, məşğulluq, sosial xidmətlərin elektronlaşdırılması olması və digər sahələrdə gələcək əməkdaşlıq məsələləri müzakirə olunub. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri ilə Macaristan İqtisadi İnkişaf Naziri arasında tədbirlər planı imzalanıb. ATV Xəbər Orta Asiyanın qədim türk diyarında. Eyni soydan, eyni qandan olan insanların yaşadığı yerdə Özbəkistandayıq. Turistlərin ən çox üst tutduğu məkanları qarış-qarış gəzən əməkdaşımız hansı faktora şahidlik etdi? Ukrayna münaqişəsi ilə bağlı gündəm Baxmutda döyüşən Wagner özəl hərbi şirkətinin rəhbəri Yevgeni Prigojinin bəyanatıdır. O, Baxmutdan geri çəkiləcəklərini bildirib. Dəfələrlə Rusiya hərbi rəhbərliyindən narazılığını ifadə edən Prigojin bu dəfə Müdafiə Nazirliyinin ünvanına hədələr səsləndirib. Я обращаюсь от себя лично,
Wagner özel hərbi şirkətinin təsirçisi Yevgeni Prigojin növbəti dəfə Rusiyanın müdafiə naziri və silahlı qüvvələrin baş qərargah rəisinə müraciət edərək döyüşçülərini Baxmutdan çıxarmaqla hədələyib. Prigojin silah-sursat çatışmazlığını əsas gətirərək mayın 10-da Baxmut şəhərindəki mövqeylərini müdafiə nazirliyinin bölmələrinə təhvil verməli olacaqlarını bildirib. Я сообщаю официально министру обороны НГШ Mən müdafiə nazirinə, baş qərargah rəisinə, Ali Baş Komandana rəsmi olaraq bildirirəm ki, hərbi sursat olmadan mənim döyüşçülərim Baxmutda mənasız və əsassız itkilər verməyəcəklər. Ona görə də 2023-cü il mayın 10-dan biz Baxmut yaşayış məntəqəsindən çıxırıq. Maya 23-го года мы выходим из населённого пункта Бахмут. Ваши дети Yevgeni Prigojin döyüşçülərinə lazımi dəstək verməməsində Müdafiə Naziri Sergey Şoygu və Baş Qərargah rəisi Valeri Gerasimov ittiham edib. У нас нехватка боеприпасов 70%. Шойгу, Герасимов. 70% hərbi sursat çatışmadığını deyən Prigojin vurğulayıb ki, Wagner lazımi silahlarla təmin olunsa, itkilər 5 dəfə az olar. Если вы даете норму боеприпасов, Ukrayna hərbi komandanlığı isə Wagnerin Baxmutdan geri çəkilmək planının əsl səbəbini hərbi sursatın deyil, döyüşçülərin tükənməsində görür. Ukrayna silahlı qüvvələri hesab edir ki, Prigojin ön cəbhədən geri çəkilməsinə haqq qazandırmaq üçün yollar axtarmaq məcburiyyətindədir. Bu arada Rusiya Ukraynanın Zaporojye rayonunda əhalinin sürətlə kütləvi təxliyəsinə başlayıb. Bu barədə Melitopol meri İvan Fedorov Telegram hesabında məlumat paylaşıb. Fedorovun sözlərinə görə, Ruslar təcili olaraq əhalini Pologiv, Tokmak və Molochanskdan Berdyanska təxliyə edirlər. Melitopolda isə çaxnaşma və yanacaq doldurma məntəqələrində növbələr yaranıb. Bildirilib ki, rayonun Rusiyanın nəzarətində olan bölgələrində qalan əhalinin Berdyanska köçürülməsinə başlanılıb. Qərar cəbhə xəttindəki eskalasiya ilə əlaqələndirilib. Rusiya Prezidenti Vladimir Putin isə Təhlükəsizlik Şurasının daimi üzvləri ilə operativ müşavirə keçirib. Kremlin mətbuat xidmətinin məlumatına görə, müşavirədə 9 may qələbə gününün qeyd edilməsinə hazırlıqlar müzakirə olunub. Fərda Abbasova, İlkin Cəlilzadə, ATV Xəbər. Bəli, Baxmutda baş verənlər, daha doğrusu Wagnerin rəhbərinin gündəm olan bu bəyanatı Ukraynada da təbii ki, reaksiyalara səbəb olub. Kiyevdən bizlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Amal Alışarlı həm bu məsələ, həm də müharibənin növbəti günü baş verənlərdən danışacaq. Amal, axşamınız xeyir. Cəbhədə xüsusən Baxmutda baş verənlər Kiyevdə necə şərh olunur, Amal? Salam Mümtaz. Donbasda Baxmut ətrafında cərəyan edənlər Kiyevdə də bəli, diqqət mərkəzindədir. Rusiya qoşunlarının Donbasdakı hərbi birliklərdə komandanlıq edən Prigojinin məlum video çıxışına rəsmi Kiyev psixoloji fiasko dedi. Müdafiə Nazirinin Mavini Anna Malyar və Donbas komandanlığının rəsmisi Sergey Çirivatı vəziyyəti şərh edir. Komandanlar bildirir ki, hazırda Baxmutun qərb məhəllələrində Ukrayna ordusunun mövqeləri var, müqavimət güclüdür və Rusiyanın Donbasdakı qüvvələrə verdiyi 9 maya qədər Baxmutun tamamını işğal etmək əmri icra edilməyəcək, çünki Rusiya hərbi birliklərinin Baxmut ətrafındakı önəmli silah ambarları və yanacaq ehtiyatları məhv edilib. Amma problem videoda deyildiyi kimi silah-sursat problemi deyil, daha dərindir. Rusiya hərbi birliklərinin artıq inamı qalmayıb. Videolardakı aqressiyada qorxunu ifadə edir deyə Ukraynalı komandanlar bildirir. Prezident ofisindən də Mikhail Padalyak danışdı. Dedi, cəbhədə texniki problemlər təbii haldır, amma komandan açıb sosial media hesabında müdafiə nazirini təhqiramiz ifadələrlə aşağılamaz. Əgər bilərək nümayişkəranə edilirsə, bu onu göstərir ki, Kremlin içindəki siyasi çəkişmələri artıq Kremlin içində tutmaq mümkün deyil. İdarə etmə nəzarətdən çıxır. Belə videoları yaxın gələcəkdə də görəcəyik, çünki Rusiya qoşunları Ukraynada qaldığı müddətcə hələ çox itki verəcək deyə rəsmi Kiyev bildirir. Toqquşma xətlərində isə faktiki olaraq hər hansı bir irəlləyiş və ya geri çəkilmə son sutkada müşahidə edilməyib. Silahlı qüvvələrin verdiyi məlumatda texniki və fiziki itkilərə dair məlumatlar var.
ve mövqeler karşılıklı korunur. Rusya artilleriyası tarafından sərhede yakın vilayetlere drone ve raket hücumları da devam etti. Paytaxt Kiyev yeniden İran kamikadzelerinin hedefine çevrildi. Bütün dronlar havada zararsızlaştırıldı. Paytaxtda hərbi vəziyyət nəzarət altındadır. Yalnız Slavyansk, Kherson ve Kramatorsk rayonlarında ise raket hücumları nəticəsində yaşayış massivlerinde dağıntılar meydana geldi. Bölgelerde yaralı sivillerin olduğunu bildirir administrasiyalar. Prezident Zelenski Qərbi Avropa səfərini başa vurdu. Bugün Kiyevə qayıtdı. Çıxışında diplomatik təmaslarla bağlı danışdı. Dedi ki, daha 80 ədəd Leopard tankı bugünlərdə Ukrayna ordusuna təhvil veriləcək. Aviasiya sahəsində təmaslar da, dəstəyə dair təmaslar da davam etdiriləcək, dedi prezident. Ukraynada vəziyyət belədir, Mümtaz. Söz sizdədir. Çox sağ olun, Amal. Ətraflı məlumat üçün təşəkkür edirik, hörmətli tamaşaçılar. Ukrayna böhranı Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun Çinli həmkarı Si Gangla görüşündə də müzakirə olunub. Təfərrüatları Pekindən bizlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Afaq Cəfərovadan öyrənəcəyik. Afaq, sizi də salamlayırıq. Axşamınız xeyir. Münaqişəyə münasibətdə Çinin mövqeyində dəyişiklik ifadə olunub mu, Afaq? Axşamınız xeyir, Mümtaz. Çinin Xarici İşlər Naziri Çin Qan Rusiyalı həmkarı Sergey Lavrovu Ukrayna ilə sülh danışıqlarına başlamağa çağırıb, Şanxay Əməkdaşlıq Təşkilatına üzv ölkələrin Xarici İşlər Nazirlərinin Hindistanda keçirilən toplantısı çərçivəsində görüşən Çinin Xarici İşlər İdarəsinin rəhbəri Çin Qan Ukrayna böhranının başa çatması üçün Pekinin öz tövbələrini verməyə hazır olduğunu bildirib. Bir haşiyə çıxım ki, rəsmi Pekin Rusiya-Ukrayna müharibəsini Ukrayna böhranı adlandırır və rəsmi səviyyədə bu ifadədən istifadə edir. Çinli nazir Rusiyalı həmkarı ilə görüşdə Moskva ilə Kiyev arasında sülh danışıqlarının aparılmasına tərəfdar olduğunu deyib, Çinin Xarici İşlər Nazirliyinin yaydığı məlumatda qeyd olunur ki, Çin böhranın siyasi yolla həllinə töhfə verməyə çalışacaq, həmçinin sülh danışıqlarının aparılmasında da israr eləyəcək. Ölkəsi bunun üçün Rusiya ilə əlaqə və koordinasiya qurmağa dəstək verməyə hazırdır. Rusiyanın baş diplomatı Sergey Lavrov isə Rusiyanın Pekinin sülh planına böyük önəm verdiyini və Çinin prinsipial mövqeyi ilə razılaşdığını bildirib. Lavrov qeyd edib ki, Moskva sözü gedən məsələ ilə bağlı Pekinlə sıx əlaqələri dəstəkləməyə hazırdır. Xatırladım ki, Çin bu ilin fevral ayında Rusiya-Ukrayna müharibəsinin sülh yolu ilə həlli üçün 12 bənddən ibarət özünün planını təqdim etmişdi. Həmin planda əks olunan bəndlər arasında bütün hərbi fəaliyyətlərin dayandırılması, həmçinin ölkələrin ərazi bütövlüyü və suverenliyinə hörmətlə yanaşılması da tələb olunur. Tərəflər Asiya Sakit Okean regionu üzrə təmasları və əlaqələndirməni artırmaq və soyuq müharibə yanaşmasına qarşı olmaq barədə də ortaq rəy ifadə ediblər. Mümtaz, bizim çatdırmaq istədiklərimiz bunlar idi. Söz təkrar sizdədir. Buyurun. Təşəkkür edirəm, Afaq. Hörmətli tamaşaçılar, xatırladaq ki, Çindən, Pekindən efirimizə qoşulan xüsusi müxbirimiz Afaq Cəfərov idi. ASTV Xəbər Orta Asiyanın qədim türk diyarında. Soydan, eyni qandan olan insanların yaşadığı yerdə Özbəkistandayıq. Turistlərin ən çox üst tutduğu məkanları qarış-qarış gəzən əməkdaşımız hansı faktlara şahidlik etdi? Keçmişinə hörmət etmədən gələcəyin ağacını becərə bilməzsən. Özbəkistanda belə bir xalq deyimi var. Elə növbəti reportajımız tarixi irsinə sahib çıxan, zəngin mədəniyyəti, qədim tikilləri ilə dillərə dastan olan Özbəkistandandır. Əməkdaşımız Əntiqə Fərəcova bizi paytaxt Daşkənddə virtual səyahətə aparacaq. Buyurun, izləyək. Bura
qızılın vətənidir. Qədim İpək yolunun mərkəzi Orta Asiyanın döyünən ürəyidir. Səmərqəndi ilə Buxarası ilə bambaşqa gözəlliyə sahibdir. Bizimlə eyni soydan, eyni qandan olan insanların yaşadığı yerdə Özbəkistandayıq. Özbəkistana ayağımızı atdığımız ilk andan etibarən bizi qonaqpərvərlikləri valeh etdi. Salam Azərbaycan. Burada yaşayan əhalinin 85%-i Özbək türküdür. Paytaxt Daşkənd Orta Asiyada ən çox məskunlaşma olan şəhərdir. Özbəkistan əhalisinin 80%-ni müsəlmanlar təşkil edir. Elə buna görə də burada məscidlərin sayı çoxdur. Qədimlər qorunmaqla yanaşı yeniləri də tikilir. Elə içərisində olduğumuz Həzrəti İmam məscidi də 2007-ci ildə inşa olunub. Həzrət İmam Məcidi Daşkənddə İslamın ilk təbliğatçılarından biri şair və sənətkar Əbubəkir İbn İsmailın məzarı yanında ucaldılıb. Pəncərələri ilə qurulub ki, günəş şüaları gün çıxandan batana kimi məscidin içərisinə düşür. Kompleksdə 16-cı əsrdə Həzrət İmamın adına ucaldılan məqbərə, Baraxan mədrəsəsi, 19-cu əsrə aid namazqoq məscidi də var. Bunlarla yanaşı Şərq əlyazmaları kitabxanası da muzey kimi ziyarət edilir. Bu 1966-cı il zəlzələsindən sonra Daşkənddə memarlıq abidələrinin çoxu təəssüf ki, məhv olub. Şəhərdə Sovet dövründə eyni zamanda yeni tikilən mədəniyyət və muzey mərkəzlərinə daha çox rast gəlmək mümkündür. Daşkəndin məşhur tarixi tikillərindən biri də Əmir Teymur Muzeyidir. Muzey Özbəkistanın birinci prezidenti İslam Kərimov tərəfindən Əmir Teymurun 660 illik münasibəti ilə inşa edilib. Muzeyin mavi günbəzi Səmərqənddəki Əmri Gür türbəsinə bənzədilib. Bura orta əsr memarlıq ənənələrinə uyğun inşa edilib. Günbəzə baxın, hər ornamentində qızıl suyundan istifadə olunub. 14-cü əsrdə saraylar bu cür bəzədilirdi. Zalın mərkəzi hissəsində Quranın sürəti yer alıb. Orijinalı İraqdan gətirilib və hazırda Daşkənddə Hastaman məscidindədir. 7-ci əsrdə Osmanlı xəlifəsi tərəfindən maral dərisi üzərində yazılmış Quran 353 səhifədən ibarətdir. 19-cu əsrdə Səmərqənddən Sankt-Peterburqa aparılıb, 1917-ci ilə qədər orada qorunub. Həmin dövrdə 50 nüsxəsi hazırlanıb, onlardan biri də burada. Muzeyin kolleksiyasında 5000-dən çox əsər var. Xəritələr, silahlar, mis və gümüş sikkələr, miniatürlər, nadir əlyazmalar, duluzçuluq və zərgərlik əsərləri də Teymurilər sülaləsinə aiddir. Özbəkistana qonaq gələn turistlərin ən çox ziyarət etdiyi yerlərdən biri də Çarsu bazarıdır. Bu bazar maraqlı arxitekturası eyni zamanda qədimliyi ilə seçilir. Mavi rəngli qübbəli bina və ona bitişik ərazilərdə bütün gündəlik ehtiyac malları satılır. Sənətkarların əl işləri, rəngbərəng milli geyimlər göz oxşuyur. Çorsu dünyada məşhur olan bazarlardan biridir. Turistlərdə maraq yaradan məhsullarla bərabər burada kənd təsərrüfatı məhsullarının satışı üçün daimi yarmarkalar fəaliyyət göstərir. Qapalı və açıq olmaqla böyük ərazini əhatə edir. Özbəkistan hazırda turistlərin ən çox üz tutduğu ölkələrdən biridir. Buna səbəb isə son illər xarici ölkə vətəndaşlarına viza verilməsinin sadələşdirilməsidir. Bir çox ölkə onlayn qaydada elektron viza ala bilir. Bizim isə Özbəkistan haqqında təəssüratlarımız bununla yekunlaşmır. Reportajımızın davamı olacaq. Əntiqə Fərəcova, Xalid Əliyev, Elşad Həsənov, ASTV Xəbər. ASTV Xəbərin əsas buraxılışını təqdim etdik. Bizi sosial şəbəkələrdən də izləyə bilərsiniz. Təki sağlıq olsun, yenidən görüşəcəyik.